Günahsız yani biz insanların her bir kesimizin günahımız var. Sizin günahınız nerede? Neye göre günahlandırırdı sizi? Mənim günahım her zaman olubdur ki, yani ben çok her şeye dözmüşüm, özümde o günahı görmüşüm ki, ben her şeye dözmüşüm, her defa uşaqlarım için mübarizə aparmışam, yani ki. Onlar mende günahı onda görürdü ki, elə her şeyde mən səhvim. Məsələn, nədə? Bilə-bilə, amma müdafiə, yani öz, heç bir şeyi nə istəyən dedilər, sən səhvsən. Allahın əkbər, incisiz sənin. Yoldaşınız nə istəyirdilər? Ayrı, sən incidirlər, aşsaqlayırdılar, təhqir edirdilər, mən demirsən. Yəni, hər şey söz söhbətdən başlayıbdır. Hansı söz söhbətdən? Söz söhbət belə olubdur ki, mən bunlara ailə, mən qurandan sonra, ailə qurandan sonra söz söhbət oradan başlayıbdır ki, yəni, 3 ay xoşbəxt ailə olmuşuq. 20 il ömür sürdük. Xanım, 3 ay xoşbəxt ailə olmuşuq, 3 aydan sonra söz söhbət oradan başlayıbdır ki, biz səni almışıq, indi sən də bizim qızımızı öz qardaşına almalısan, yəni. Yəni, mən də demişəm ki, bunu qardaşımı nişanlayıbdılar ki, yəni bu söz söhbət keçsin, qutarsın bəlkə də. Yəni, iki uşaq olandan sonra da hətta belə daha da pis oldu. Aldın qardaş və qızı. Yəni, mən istəmirdim də öz xoşbəxtçiliyim üçün mən qardaşımın nişanı dağılsın filan. Amma yenə də ki, artıq iki uşaq var idi, bəli, güzəş olundu ki, ailəm dağılmasın. Aldı ya, yox? Alındı, bəli, aldı. Ürəyim sıxılçısan, çox sıxılçısan sən. Konkret cavabdır, bizim burada vaxtımız yoxdur. Mən sabır aldım. Bəli, aldı. Demək, yoldaşınızın başını qardaşınız aldı. Bəli. İndi xoşbəxtdirlər. Qardaşı saxlayır onu. Dedi ki, onlar hər zaman xoşbəxt olacaqdılar, onlar yola gedəcəklər, amma bu yola getməyəcəkdir. Çünki... Demək ki, sizin canınızda var da nələrsə. Çünki biz siz necədir? Qaynana deyirsən onu. Bax, qulaq asın. Sizin qardaşınız sizin ərinizin başını alıb. Və onlar xoşbəxt yaşayırlar. Düzdür? Heç bir problemlər yoxdur. Baxmayaraq ki, sən boşanmısan, amma gör o nə yaxşı qızdır ki, sənin qardaşın onu boşayır. Bəlkə yalan deyirəm. O da acığa düşərdir, o qızı boşayardı. Demək ki, o yaxşı gəlindir. Bəli. Yola gedib. Düzdür. Amma səni boşadılar. Bəli, yəni ki... Niyə? Səbəb ondaydı ki, mən heç zaman yoldaşımın bir kəlmə söz deyə bilməmişəm. Nəsə evə almaq lazımdır deyə bilməmişəm. Yəni... Xanım, onun üstündə boşamazlar axı, əksinə onlara əl verir bu xəstəyə. Başlarında saxlanır. Yəni ki, hətta olubdur ki, evdə çörəyimiz, heç nəyimiz olmayıbdır, uşaqlar... Yox, onlar nə bəhanə gətirdilər, sizi boşadılar? Bəhanə gətirməyi, hal-hazırda mənim əsas problemim, səbəbim, bizi evdən çıxardırlar. 5 gün mən icradan xahiş etmişəm ki, imkan verin. Hansı evdən çıxardılar sizi? Yaşadığımız nikah dövrünün sonra alınma evdir, ipotekanın alınma evdir. Kimin adın adı? Yoldaşımla qaynımın adın adı. Qaynımın adı. Oradan sizə heç üçün çıxardılmaq olmaq, yox? Məhkəmə... Yoldaşınızın adına olan evdən, sizin də nikahınız rəsmidir.